Odur va taksi. Mi ye. Ye. Salam, hər vaxtınız xeyir. Mən Mehdi Hüseyin küçəsindən Bakı Dövlət Universitetinə getmək istəyirəm. Bəli. Gözləyirəm. Təşəkkür edirəm. Artıq taksimiz gəldi və yol əhvalatımız başlayır. Bəli, taksilər hər zaman insanların səfərlərini daha rahat və əlçatan edir. Lakin sifariş etdiyimiz bu taksi komfortlu olması ilə yanaşı əhval-ruhiyyənin yüksəlməsinə də səbəb olur. Çünki onun estetik görünüşü nəqliyyat vasitəsinə əyləşən hər kəsin zövqünü oxşamağı bacarır. Bəs maraqlıdır, bu taksinin belə dizayn olunmasına nə səbəb olur? Bir müştərinin mənə təbii gül verməsindən bu fikir formalaşdı. Evdə əkəs olacaqdı. Nəyəsə maşında gəzirəsi oldu. Baxdım, insanların üzündə təbəssüm yaranır. Düşündüm ki, yəni bu insanlarda təbəssüm yaradırsa, balaca bir gül, bunu böyütmək daha maraqlı olar. Onun üçün bu gülləri əkdim. Burada müəyyən güllər var ki, onları əkmişəm. Mütəmadi yerlərini dəyişirəm ki, tam öyrəsinlər deyə. Daha böyük marağa səbəb oldu. Rəngarəng tutuquşular. Təbii güllər və canlı təbiət səslərinin fonunda səfəriniz həm xoş, həm də əyləncəli keçir. Mənim işdə yorulmama səbəblərindən biri odur. İnsanların reaksiyası. Siz düşəndən sonra başqa sərnişin əyləşdikdə onun reaksiyası maraqlı olur. O sərnişin gedəndən sonra o bir sərnişinin reaksiyası deyə işimə davam edirəm və vaxtın haradan gəlib getdiyini hiss etmirəm, yorğunsuluğu hiss etmirəm. Çünki o reaksiyalar mənə belə deyə pozitiv enerji verir. Yasmin deyə məsələn, Yasmin dəkəndə balaca bir gül idi. İndi maşallah, hələ bundan budamışam. Yəni, hər bir canlının sevgiyə ehtiyacı var. Mən də biraz sevgi verirəm quşlara, bitkilərə. Daha da, belə deyək, canlanırlar. Taksidə qarşılaşdığım ən maraqlı nüans isə belə bir not dəftərinin olmasıdır. İnsanlar bu gözəllikləri görür, öz xoş sözlərini dəftərə bölüşürlər. Elə isə mən də öz ürək sözlərimi dəftərə götürəcəm. Belə avtomobillərin, xüsusilə taksilərin şəhərimizdə çoxluğu insanlara xoş ab-hava yaşatmaqla yanaşı, həm də ən gözəl nümunədir. Qısa müddətli bir səyahət uzun müddət yaddaşlarda iz buraxacaq xatirələr yaradır. Fidan Eldarova, Mirza Abbasov, Əli Abbaslı, Səhər Çağı.